Amerika Birləşmiş Ştatları Çindən tibbi ləvazimatlar almağa başlayıb. Qlobal.com saytı xəbər verir ki, yeni növ koronavirus pandemiyası ilə mübarizə aparmaq üçün Çin ilə bağlanmış müqaviləyə əsasən tibbi avadanlıq daşıyan ilk təyyarə Nyu-Yorka iniş edib. Amerika Birləşmiş Ştatlarının mediasında yer alan xəbərlərdə təyyarələrlə birlikdə 130 min nömrə 95 maska, 1,8 milyon cərrahi maska, 70 min termometr və 10 milyondan çox tibbi əlcəyin gətirildiyi bildirilib. Ağ Evdən edilən yazılı açıqlamada pandemiya ilə mübarizə üçün iki ölkə arasında dövlət və özəl bir əməkdaşlığın olduğu bildirilib və bugün eniş edən təyyarənin razılaşmaya əsasən gözlənilən 20 təyyarədən birincisi olduğu vurğulanıb. Virusun ana mərkəzinə çevrilən New York, New Jersey və Connecticut ştatlarında tibbi ləvazimatların xəstəxanalara, sağlamlıq mərkəzlərinə və qocalar evlərinə paylanacağı bildirilir. Bu əməkdaşlıq səhiyyə işçilərimizi daha yaxşı təchiz etmək və Amerika xalqına daha yaxşı xidmət göstərmək məqsədilə edilir deyə açıqlamada qeyd edilib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında virusa yoluxanların sayı 142735 nəfərə çatıb. COVID-19 səbəbi ilə ölənlərin sayı isə 2488 nəfərdir.